Salam izleyiciler. Bu videoda qəbula çox düşən sualların ardını izah edəcəm. Sabit cərəyana qədər olan bölmələri izah etmişəm. Yəni birinci hissədən hər mövzuya aid 20 sual, həmçinin ikinci hissədən də ilk iki bölməni elektrikçi və elektrik tutum bölməsinin izahını paylaşmışam. Həmin videoları da açıqlamada yerləşdirəcəm. Onları izləməyənlər onlara da deməli daxil olub izləyə bilər. Bu saniyələrdə yuxarıda görünəcək. Yenə qeyd edirəm, bu videolarda hər bölməyə aid qəbula düşən 20 sualın seçilmiş variantıdır. Bunu təkrar üçün paylaşım. Yenə sualları paralel olaraq işləyəcəm. Yəni, məsələn, birinci 1 və 6-cı sualı işləyəcəm ki, siz videonu saxlayıb, mən yazmadan yaza bilərsiniz. İlk sualdan, sabit cərəyanda ilk sual. Hansı açar və ya açarları qapadıqda lampa yanar, zəng isə çalmaz? Bir cihazın işləməsi üçün onun iki tərəfinin qapalı olmağı lazımdır. Burada əgər biz yalnız bir açarın qapasaq, bu zaman lampa yanacaq, çünki lampanın iki tərəfi bütövdür. Amma zəng çalmaz, zəngin digər tərəfi açıqdır. Məsələn, yalnız ikini qapasaq, hər ikisi işləyərdir. Sonra 6-cı suala baxırıq. Reostatdan, rezistorlardan keçən cərəyan iştətləri arasında hansı münasibət doğrudur? Bu tip suallarda öncə iki dənə yan-yana olana baxırıq. Bunlar ardıcıldır. Ardıcılda cərəyan iştətləri eyni olur. Ona görə I2 bərabərdir I3-ə. Yəni, müqavimətdən asılı olmayaraq. Ardıcıl birləşmədə cərəyan iştətləri eynidir. Tək olanda isə cərəyan iştəti daha çoxdur. Yəni, I1 böyükdür, I2 bərabərdir I3-ə. Bunu tək olanın böyüklüyünü belə də anlaya bilərsiniz. Yuxarı xəttdə müqamət R-dir, aşağı xəttdə müqamətlər toplanır 3 R-dir. Biz də bilirik ki, I bərabərdir, U bölünsün R-dən. Əgər müqamət böyükdürsə, həmin xəttin üzərində cərəyan şiddəti kiçik olacaq. Ona görə tək olanın cərəyanın ən böyük götürdür. İki və yediyə baxacaq. İkinci sual. Üç naqil şəkildək kimi birləşdirilmişdir. Onlardan cərəyan iştətləri nasıl münasibət doğrudur? Burada R1 böyükdür, R2 böyükdür, R3. Bunun heç bir önəmi yoxdur. Əgər ardıcıl birləşmədirsə, cərəyan şiddətləri eynidir. Ardıcılda bir xəttin üzərinə düşdüyünə görə axın eyni olur. Müqamətdən asılı olmayaraq hamısında cərəyan iştəti eyni olur. Yedinci sual ən vacib suallardan biridir. Müqaməti R və 2R olan rezistorlar sabit cərəyan mənbəyinə qoşulub, K açarını qapadıqda voltmetr və ampermetr göstərişi necə dəyişir? Öncə K açarının açıq vəziyyətinə baxırıq. Cərəyanı qırmızı xəttlə çəkirəm. Cərəyan keçdiyi budur. Keçməyə yalnız bir yol var. Və başlanıcıda müqamət bu. R1 yazıram. R ilə 2R-i topluyuruq, 3R-dir. Müqamət 3R-dir. Biz əgər İ-ni tapsaq, bu İ1-dir. İ1 bərabərdir, U bölünsün 3R-ə. U1 bərabərdir, İ vurulsun R, yəni U bölünsün 3R vurulsun R. Çünki voltmetr birinciyə qoşulub və birincinin gərginliyi ölçüb, birinci ilə müqamət R-dir. Bu da verirdi, U bölünsün 3. K açarının açıq vəziyyətində cərəyan şiddəti U bölək 3R-dir. Gərginlik də U bölək 3-dir. U burada ümumi gərginlik götürmüşəm. İndi K açarını qapasaq. K açarın qapayanda cərəyanın belə bir xüsusiyyəti var. Əgər müqavimətsiz yol varsa, cərəyan həmin yoldan gedəcək və burada cərəyan keçmir. Belə olanda R2 bərabərdir, R qalır. Müqavimət 3 dəfə azalır. Müqavimət 3 dəfə azalırsa, I2 bərabərdir, U bölək R-dir. Yəni, U bölək 3 R-dən gəldi, U bölək R-ə 3 dəfə artdı. Gərginlik də U bərabərdir, I R-dən, U2 deyək bura. İ-nin yerinə U bölək R vurulsun, R, R-lər gedəndə qalır U. Öncə U bölünsün 3 idi, sonra oldu U. Deməli, həm cərəyan şiddəti, yəni voltmetrin göstərişi, üzr istəyirəm, cərəyan şiddəti, yəni ampermetrin göstərişi, həm də gərginlik voltmetrin göstərişi 3 dəfə artar. Burada məsələ odur ki, K-çarın qapayandan sonra cərəyan müqamətsiz yolu seçdiyinə görə müqamət 3 R-dən R-ə gəldi, müqamət 3 dəfə azalırsa cərəyan şiddəti 3 dəfə artır və voltmetr R-dən keçən gərginliyə, R-ə düşən gərginliyə ölçdüyü üçün U bərabərdir, I R-dir, R sabitdir. Cərəyan şiddəti 3 dəfə artırsa, deməli, gərginlik də 3 dəfə artar.
Deməli burada 3 ve 8. suallara bakacağım. Həmçinin 3, 4 ve 8, 9'a. 4'üne de bakabiliriz. İlk olarak 3. sualına başlayalım. Şekilde gösterildiği kimi birleştirilmiş naqillərin uclarında gərginlik arasındakı münasibət doğrudur. Şekilde dikkat edersiniz, bunlar üçü de birbirine paralel koşulur. Ve paralel birleşmede müqavimətdən asılı olmayarak, yani hansının müqaviməti böyükdür veya kiçikdir, fərqi olmayarak gərginliklər eyni olur. Dördüncü suala baxırıq. Ampermetrlərin göstərişi arasında hansı münasibət doğrudur? Diqqət eləsəz, burada rezistorlar ardıcıldır ve ardıcıl birləşmədə cərəyan şiddəti bütün nöqtələrdə eynidir. Ona göre de I1 bərabərdir, I2 götürürük, yəni D variantıdır. Baxmayaraq ki, ampermetrlərdən biri 3 R'dan sonra, biri R'dan sonra qoşulub, heç bir aidiyyatı yoxdur. Ardıcıl birləşmə isə cərəyan şiddətləri eyni olacaq. Fərqli olan gərginliklərdir. 8-ci sual. Sxemdə açarın şərt işarəsini göstərin. Burada açarın şərt işarəsi 4'dür. Dövrəni açıb qapama üçün istifadə olunur. Məsələn, 5 akkumulyatordur, yəni cərəyan mənbəyidir. 1 lampadır, 3 reostatdır, 2 də rezistordur. 9-cu sual. Müqamətləri 100 və 50 olan naqil sabit gərginlik mənbəyinə qoşulub. R1-dən ayrılan istilik miqdarı 1000 olarsa, R2-dən ayrılan istilik miqdarı nəyə bərabərdir? Bilirik ki, ardıcılda i'lər eynidir, yəni i1 bərabər i2. Belə olanda q-nü i kvadratı rt ilə tapırıq, yəni q r-dən düz mütənasibdir. Ona görə də q1 bölə q2 bərabərdir, r1 bölə r2-dir. Q1-in yerinə yazırıq. Burada q1-in yeri 1000-dir. 1000 bölünsün. Q2 saxlayıram yerində, Q2-ni axtaracağım. R1-in yerine yazırıq 100, R2-nin yerine yazırıq 50, bu da bərabərdir 2. Buradan alırıq Q2 bərabərdir, Q1 bölək 2, yəni 500. İkincinin müqaviməti 2 dəfə az olduğu üçün ayrılan istilik miqdarı da 2 dəfə azdır. 500 joule-dur, bunu da kilojoule-a çevirəndə 0,5 kilojoule deyir. Yenə qeyd edirəm, ardıcıl olduğu üçün i-lər eynidir, Q-nü i kvadratı rt ilə tapdıq. Paralel olsaydı, u'lar eyni olardı, q'nü u kvadratı bölək r vurulsun t ilə tapardı. 5, 10, 11'e bakacağım. 5 maraqlı sualdır. K açarı 1 ve 2 vəziyyətində olduqda ampermetrin göstərişi nəyə bərabərdir? K açarı 1 vəziyyətində oldu, yəni açıq olanda i'ni tapırıq. I bərabərdir, epsilon bölək r plus 2 r, tam dövrə üçün onun qanunudur. 12 bölünsün, 3'ün üstüne 1 gəldik, 4 cevap olur, 3 amper. Yəni, bir vəziyyətində kaçarı açıq olanda cərəyan şiddəti 3 amper. Kaçarı qapadıqda isə artıq, cərəyanın belə bir xüsusiyyəti var, cərəyan qısa yolu seçəcək və artıq ampermetrdən cərəyan keçmir, yəni qısa qapanma olur. Ona görə, buradan cərəyan keçmədiyinə görə, qapıyanda cərəyan olur 0. Ümumiyyətcə, cərəyanın belə bir xüsusiyyəti var ki, əgər müsbət və mənfi, yəni cərəyanın qütbləri müqavimətsiz bir xətlə birləşərsə, burada müqavimətsiz xət budur, çünki K açarının müqavimətini nəzərə almırıq, onda cərəyan digər hissələrdən keçmir, həmin hissədən keçir və qısa qapanma olur. İ qısa qapanma bərabərdir. Epsilon bölək kiçik yerindən tapa bilərsiniz. Ampermetrin göstərişi 0-dır. Açıq olduqda isə, yəni 1-də olduqda isə normal ohm qanunu ilə cərəyan şiddətini tapdıq. 10-cu sual. Müqaviməti 10 olan, 10 ohm olan elektrik qızdırıcısı sabit gərginlik mənbəyinə qoşulmuş. 1 saniyədə ayrılan istilik miqdarı 160-dır. Gərginliyi hesablayın. Q-nün düsturunu yazırıq. U kvadratı bölək R vurulsun T. Bu düsturdan U-nu tapanda kök altda QR bölünsün T. Yəni 160 vurulsun 10 bölünsün 1. Kök altda 1600 verir. 1600-dən də çıxır 40. 11. Amper kvadratı 10 vura saniyə hansı fiziki kəmiyyətin qaydına uyğundur? Burada biz burada x yazaq, bilmirik çünki kəmiyyəti. Amper kvadratın yerinə yazırıq i kvadratı, ohmun yerinə r, saniyənin yerinə t. i kvadratı rt də ya q-nü verir ya da a-nı. Çünki elektrik sayəsində görülən iş də ayrılan istilik miqdarına bərabərdir Joule-Lenz qanununa görə. Ona görə bu Joule-dur, yəni işin düsturudur. Birbaşa düsturudur. Ola bilərdi bizə versin, amper kvadratı vuraq 10, bu da i kvadratı r-dir, bu da gücü verərdi.
Çünkü P'nin düsturundan biri i kvadratı R'dir. 12 ve 16'ya bakacağım. 12. Metal naqilə eyni bir vaxtda ayrılan istilik miqdarının naqilin müqavimətindən asılı hansıdır? U bərabərdir konusu. U konusudursa, Q bərabərdir. U kvadratı bölək R vuraq T'dir. Q R'dən tərs asılıdır. Bu, həmçinin paralel birləşmədə də ödənilir. Çünki paraleldə U'lar eynidir. 16. 3 eyni lampa. Eyni lampa demək, müqavimətləri eyni demək. Cərəyan mənbəyinə birləşdirilmişdir. Lampalardakı cərəyan şiddətləri və ayrılan istilik miqdarları üçün hansı ifadə doğrudur? Tək olanın cərəyan şiddəti həmişə böyük olacaq. Çünki əgər bu I0-dırsa, bu da I0-dır. Bu olacaq 2I0. Ona görə yazırıq I2 bərabərdir I3, o da bərabərdir I1 bölünsün 2-yə. Cərəyan şiddəti 2 dəfə çoxdursa, Q bərabərdir I kvadrat RT-dən baxsaq, yenə Q2 bərabərdir Q3-ə, amma Q1 bölünsün 4-dür. Kvadratı dəfə. Yəni cərəyan şiddəti 2 dəfə çox olanda birinci də istilik miqdarı 4 dəfə çox olacaq. 1, 4. 13 və 17-yə baxacağım. 13. Naqildəki cərəyan şiddətinin zamandan asılılığı verilmişdir. Buradan keçən yükün miqdarını hesablayın. Normalda I bərabərdir Q böl T. Q də bərabərdir IT-dir. Amma bu yalnız sabit cərəyanda ödənilir. Əgər cərəyan şiddətinin zamandan asılılığı verilibsə, Q-nü tapmaq üçün figurun sahəsini tapmalıyıq. Ona görə burada Q bərabərdir IT bölünsün 2-ni işlədəcək. 0,10'da 2 vurak 10 bölü 2. Cevap olur 1 klon. 17. M ve N noktasında gerginliği sabit saxlamaqla, yəni ümumi U bərabərdir, konstantdır. Reostatın sürücüsünü sola sürüşdürdükdə V1, V2 voltmetrin göstərişi necə dəyişir? Sürücünü sola aparanda, öncə burada reostatda cərəyan keçən hissəni qeyd edirəm. Bu, qırmızı hissədir. Yəni, L budur. Əgər biz sürücünü sola aparsaq, L artır. Yəni, reostatın cərəyan keçən hissəsinin uzunluğu artır. Bu, qırmızı hissə artır. L artırsa, R bərabərdir, rho L bölək S-dir. Yəni, L artanda müqavimət də artacaq. Müqavimət artırsa, gərginlik artır. Çünki cərəyan şiddəti azalır. Cərəyan şiddəti azalırsa, birin gərginliyi artır. Çünki U1 bərabərdir, epsilon çıxaq, IR-dən tapırıq. Müqaviməti artdığı üçün birin gərginliyi, yəni V1 voltmetrin göstərişi artar. Ümumi sabitdirsə, 2 azalar. Çünki V1 üstə gəl V2 bərabərdir, U-dur, yəni gərginlikdir. Əgər V1 artırsa, V2 azalmalıdır ki, cəm sabit qalsın. Ona görə artar azalar. Y variantı. Sualı başdan bir də deyirəm. Reostatın sürücüsünü sola apardıqda L uzunluğu artdığı üçün reostatın müqaviməti artır və reostata da keçən cərəyan şiddəti azalır. Amma U bərabərdir, epsilon çıxaq yerdən reostata düşən gərginlik artır. Çünki müqaviməti artır. Ya da ki, cərəyan şiddəti azaldığı üçün onun müqaviməti, gərginliyi artır. V1 artırsa V2 azalmalıdır ki, cəm sabit qalsın. Ona görə 1 artar, 2 azalar. 14 və 18-ə baxacaq. 14-cü sual. Hər birinin elektrik hərəkət qüvvəsi, yəni epsilonu 6 volt, daxili müqaviməti kiçik yer bərabərdir 1 ohm olan cərəyan mənbələri şəkildəki kimi birləşdirilmişdir. Voltmetrin göstərişini müəyyən edir. Öncə biz burada, deməli, epsilonu tapmalıyıq. Ümumi epsilon, bunlar mənbələr ardıcıl qoşulduğuna görə 3 vurulsun. Epsilon, yəni cəmidir, 3 dəfə 6 verir, 18. İni tapırıq, i bərabərdir, epsilon bölək, r üstə gəl 3r, çünki ardıcıldır, bunlar 3-ü də toplanmalıdır. Epsilon yerinə 18 yazırıq, r 6-dır, 3-ü 1-ə vururuq, 3. 18-i 9-a bölürük, cavab olur 2. Cərəyan şiddəti 2-dir, bu da bərabərdir. IR-dən 2-ni vururuq 6-ya, cavab 12 volt. Ya da istəsəz, bunu başqa bir düsturla da həll edə bilərik. Yuxarıdakı sualda yazmışdım. Çünki U-nun tam dövrədə belə bir düsturu var. Epsilon çıxılsın IR. Ümumi epsilon 18-dir. İ-ni tapmışıq 2. 2-ni də vururuq 3-ə. Çünki ümumi müqamət 3-dür. Daxili müqamətdən 6. 18-dən 6 çıxırıq 12. Ya birinci üsulla eləyirik, yəni i-ni tapırıq, epsilon ümumini bölürük. Bu epsilon ümumi daha biri deyil, yəni 18-dir.
18-i böldük 9-a 2. Bu bərabərdir i yerdən tapdıq ki, cərəyan şiddəti gərginlik 12 voltdur. Ya da ki, i-ni tapandan sonra epsilon ümumi, yəni 18 çıxılsın i r. Bu düstura görə tapdıq. 18. Kvadrat formalı naqilin A və B nöqtələrində cərəyan mənbəyinə qoşulmuşdur. I1 bölək i2-ni müəyyən edin. Bunu yazmadan bilirik ki, i1 bölək i2 bərabərdir, r2 bölək r1-dir. Yəni, müqamətdən tərs asılıdır. R də bərabərdir, rho l bölək s-dən. Bunu yaza bilərik, l2 bölək l1. Yəni, cərəyan şiddəti uzunluqdan tərs asılıdır. Birin yoluna baxsaq, birin yolu A-dır. Deyək ki, kvadratın tərəfini A götürdük. Yəni, A-dan B-yə A qədər yol gedir. İkinin yolun qırmızı xəttdən çəkirəm. Baxın, 3A-dır. Yəni, L1 bərabərdir A, L2 bərabərdir 3A. A-dan B-yə gəlmək üçün 3 dəfə çox yol gedir. Onda I1 bölək I2-ni yazırıq, L2 bölək L1. 3A-nı A-ya bölürük. Nisbət bizə verir 3. 2019-da qəbula bərabər tərəfi üç bucaq düşmüşdü. Yəni, bu tip bir sual idi. Bura A idi, bura B. Birinin yolu A idi, digəri 2A idi. Orada da nisbət 2 verirdi. Ümumiyyətcə, bu il, məsələn, çevrə sual düşmüşdü. Birinin bucağının 30 dərəcə, birinin 30-dursa, o birisinin 360-dan 30-dan çıxırıq, 330-dur. Həm bucaqdan, həm uzunluqdan cərəyan şiddəti tərs asılıdır. Ona görə I1 bölək I2-ni, L2 bölək L1, ya da ki, əgər çevrə versə, F2 bölək F1 kimi də yazmaq olar. 15, 19 və 20-yə baxacağım. 15-ci sual. Hansı mülahizələr doğrudur? Metal naqili 2 dəfə uzun olan digər metaldan olan naqillə əvəz edəndə. Müqamət 2 dəfə artır, çünki R bərabərdir. Rho L bölək S-dir. Uzunluqdan düz asılıdır. Xüsusi müqamət isə dəyişməz. Çünki xüsusi müqamət Rho L-dən S-dən asılı deyil, materialın növündən və temperaturdan asılıdır. Cavab 1 və 6. 19. Cərəyan mənbəyə rezistor qoşulmuşdur. Əgər bu rezistora ardıcıl olaraq ikinci belə rezistor qoşsaq, yəni müqaməti 2 dəfə artırsaq, əvvəl eri 2R oldu. Mənbəyin daxili müqaməti dəyişməz. Mənbəyin sıxaclarındakı gərginlik, bir saniyə, dövrədə tam cərəyan şiddəti azalar. Mənbəyin sıxaclarındakı gərginlik artar. Amma əgər mənbəyin elektrik hərəkət qüvvəsi desəkdir, bu dəyişməzdir. Burada sıxaclardakı gərginliyin artma səbəbi dövrə əgər qapalıdırsa, U bərabərdir, IR-dir, dövrə qapalı olanda voltmetr gərginliyi ölçür. Müqamət artırsa, gərginlik də artır. 1, 3, 6. Yenə qeyd edəm, əgər mənbəyin EEG-si dəyərdirsə, elektrik hərəkət qüvvəsi o dəyişməzdir. 20-ci sual. Uyğunluğu müəyyən edin. Deməli, K açarı açıq vəziyyətində voltmetrin göstərir. Bilirik ki, K açarı açıq olanda voltmetr EEG-ni ölçür. EEG 10-dur. Ona görə 1-ə gedir A. Yəni, K açarı açıq olduqda voltmetr ilə epsilon ölçür. K açarı qapalı olduqda voltmetrin göstərişini tapmaq üçün öncə i-ni tapırıq. İ bərabərdir epsilon bölək R plus 2 R. Yəni, 10 bölünsün 5, cavab olur 2. Bu da bərabərdir IR-dən. 2-ni 4-ə vururuq, 8. K açarı qapalı olduqda voltmetrin göstərişi 8-dir. 2-yə 1. Üçüncüdə isə K açarı açıq olanda ampermetrin göstərişi 0-dir. Bu variantı. Çünki K açarı açıq olanda dövrədən cərəyan keçmir, R yaxınlaşır sonsuzluğa. Müqamət çox böyük olanda I bərabərdir 0-dir. Dövrədən cərəyan keçmir. Ona görə ampermetrin göstərişi 0-dir. Yenə qeyd edirəm, K açarı qapalı olduqda mənbəyə qoşulmuş voltmetr EEG-ni ölçür, açıq olduqda EEG-ni ölçür, qapalı olduqda U-nu ölçür, U-nu bu düsturla tapırıq. K açarı açıq olduqda ampermetr 0 göstərir. Əgər qapalı olduqda ampermetrin göstərişini desəkdi, 2 amperdir, burada hesablamışıq. Sabit cərəyanı yekunlaşdırdıq, indi müxtəlif mühitlərə baxaq. Bir və altıncı suallara baxacaq. Həmsinin, deməli, iki və altıya. Üçünə baxa bilərik. Birinci sual.
Elektrol zamanı elektrodlar arasında gərginliyi iki dəfə azaltdıqda maddənin elektrokimyəvi ekvivalenti necə dəyişər? Elektrokimyəvi ekvivalent dəyişməz. Çünki K bərabərdir M ion bölək 2 ion. Bu da bərabərdir 1 bölək Y Na M bölək N-di. Yalnız bu kəmiyyətlərdən hansıdır? Nə I-dən, nə U-dan, nə R-dən, nə Q-dən, nə də M-dən heç birindən asılı deyil. İonun kütləsi ionun yükündən Avogadro ədədi bunlar zaten sabitdir. Molyar kütlə və valentlikdən asılıdır. Ona görə dəyişməz. 2. Hansı maddədən cərəyan keçidə istilik miqdarı ayrılır? Burada ifrat keçiricini atırım, çünki ifrat keçiricinin müqaviməti olmadığı üçün ifrat keçiricidən ayrıla bilməz. Yarım keçirici də ayrılır, çünki müqaviməti var. Metallarda da ayrılır. 1-3. 6. Fotorezistorun üzərinə düşən işığın intensivliyini artırdıqda ampermetr və voltmetrin göstərişi necə dəyişir? İşığın intensivliyini artırırıqsa, intensivliyi J ilə götürüb, intensivlik artanda cərəyan şiddəti artır, çünki müqavimət azalır, gərginlik isə azalır, çünki U bərabərdir, epsilon çıxaq, I erdir. Yəni bu tam dövrədir. Tam dövrədə də əgər gərginlik artarsa, üzr istəyirəm, cərəyan şiddəti artarsa, gərginlik azalar. Deməli, fotorezistorun üzərinə düşən işığın intensivliyini artırdıqda müqavimət azaldığı üçün cərəyan şiddəti artar. Cərəyan şiddəti artdığı üçün gərginlik azalar. Artar, azalar C variantı, çünki gərginliyi U bərabərdir epsilon çıxaq I yerdən tapırıq. 7 və 3 və 7 baxacağam. 3-cü sual. Mis SO4 məhlulunda olan 3 eyni elektrolit vanından sxemdə göstərildiyi kimi cərəyan mənbəyinə qoşulmuşdur. Toplanan maddələrin kütlələri müqayisə edin. Toplanan maddənin kütləsini yazanda M bərabərdir KQ-dür ya da KIT. Yəni toplanan maddənin kütləsi düsturdan da görürük ki, cərəyan şiddətindən düz asılıdır. İndi burada baxsaq, 1 ilə 2 ardıcıldır. Əgər burada I 0-dırsa, burada da I 0-dır. Əvvəldən dediyimiz kimi tək olanda, çünki burada müqamət R, R, 2 R-dir. Yuxarıda R-dir. Müqamət az olduğuna görə burada olacaq 2 I 0. Yəni tək olandan keçən cərəyan daha çoxdur. Ona görə elə kütlələr də bu şəkildə olacaq. M1 bərabərdir M2, bu da bərabərdir M3 bölünsün 2-dir. Tək olanın cərəyan şiddəti 2 dəfə çox olduğu üçün orada toplanan maddənin kütləsi də 2 dəfə çoxdur. Tək olan dediyimiz xəttin üstündə 1 dənə olandır. Yəni fikir versəz, 1 ilə 2 eyni xəttin üstədə ardıcıldır, 3 isə ayrıca təkliklədir. 7-ci sual. Metal rezistoru və termistoru soyutsa, ampermetrlərin göstərişi necə dəyişər? Rezistoru soyudanda metallar üçün R bərabərdir, R0 olaraq 1 üstə gəl alfa T-dir. Yəni qızdıranda müqamət artır. Deməli, soyutduğumuz üçün R azalacaq. Temperatur azalırsa müqaməti azalır. Amma termistoru soyudanda müqaməti artır. RT artır. O zaman I2 bərabərdir. U bölünsün R-dir. R azaldığı üçün I2 artar. Yəni rezistorun müqaməti azaldığı üçün yanında olanın cərəyan şiddəti artır. I2 artır. Bu dəyişməz. Və azala olan cavabları atırıq. İ1-ə baxanda. Termistor isə soyudanda müqaməti artır. Çünki termistor yarım keçiricidir. Müqamət artırsa, buradan İ1 bərabərdir. İ1 dediyim budur. U bölünsün RT-dir. RT artdığı üçün İ1 azalacaq. Deməli, azalar artar. Cavab A variantıdır. A1 termistorun yanında qoşulub, termistoru soyudanda müqaməti artdığı üçün A1 azaldı. A2 rezistorun yanında qoşulub, rezistoru soyudanda müqaməti azaldığı üçün cərəyan şiddəti artdı. Ona görə A1 azalar, A2 artar. U bərabərdir konusda olduğu üçün, İ bərabərdir U bölək R-ə görə baxırıq. Yəni dövrə hissəsi üçün 10 bağlıdır. Dörd və səkizə baxacağım. Dördüncü sual. Elektrolit zamanı elektroddan keçən cərəyan şiddətini 4 dəfə azaldıb. Müddəti 2 dəfə artırsaq, elektrodda ayrılan maddənin kütləsi necə dəyişər? M bərabərdir, K, I, T-dir, bu M1 olsun. M2-ni yazanda K vurulsun. Cərəyan şiddətini 4 dəfə azaldıb deyir, ona görə I bölək 4. Müddəti 2 dəfə artırsaq, 2T. Bunlar ixtisar edəndə olur
KIT bölü 2. Yəni toplanan maddənin kütləsi 2 dəfə azalar. Çünki hər ikisindən düz asılıdır. 8. Qazlarda vahid zamanda yaranan ion cütlərinin sayı 1.4 dəfə artarsa, doyma cərəyanı necə dəyişər? O da 1.4 dəfə artar. Çünki doyma cərəyanı doyma bərabərdir NY bölü T-dir. Yəni sayı ilə düz mütənasibdir. Vahid zaman olduğuna görə T-nin yerinə 1 yazanda elə NY-dir. Nə qədər çox ion cütü yaranarsa, doyma cərəyanı da o qədər çox olar. Düz mütənasibdir, yəni sayı ilə. 5 və 9-a baxacaq. 5-ci sual. Fotorezistorun üzərinə düşən işığın intensivliyin artırdıqda ampermetrlərin göstərişi necə dəyişir? A2 ampermetrində heç nə dəyişməz, çünki onun yanında heç bir dəyişiklik yoxdur. U bərabərdir, konusdur, aşağıda verib. İ də bərabərdir, U bölünsün, bura I2 yazıram, yəni A2-yə aiddir, U bölünsün, R-dir. Nə U dəyişir, nə R, ona görə I2 bərabərdir, konusdan. A2 dəyişməz. A1-ə baxsaq, intensivliyi artıranda fotorezistorun müqaviməti azalır. Müqavimət azalırsa I1 bərabərdir, U bölünsün, RF yazıram, fotorezistor. RF azaldığı üçün I1 artar. Yəni, birincinin yanında olan fotorezistorun müqaviməti azaldığı üçün cərəyan şiddəti artır, A1 artır. A2-nin isə yanında heç bir dəyişiklik olmadığı üçün cərəyan şiddəti dəyişməz. 9. Metalların xüsusi müqavimətinin temperatur donanıcılığı hansıdır? B bəndidir. Çünki metalları qızdıranda ρ bərabərdir, ρ 0 vuraq 1 üstə gəl alfa T-dir. Xüsusi müqavimət də ρ 0-dan başlayır, xətti qanunla artır. Elektrolit desəydi, C bəndi götürərdik. Çünki elektroliti qızdıranda azalır. Yarım keçirici desəydi, D götürərdik. A bəndi ifrat keçiriciyə aiddir. Y bəndi heç bir mühitə aid deyil. 18, 19, 15, 16-ya baxacaq. 18. Çıxış 1.8 vuraq 10 üstü mənfi 18 son metaldan elektronun qopması üçün onun minimal sürəti nə qədər olmalıdır? Elektronun qopması üçün A çıxış ən azı bərabərdir 2 netik, yəni MB kvadratı bölü 2 olmalıdır. Biz bu ifadədən V-ni tapanda V bərabərdir kök altda 2 A çıxış bölünsün M. Kəmiyyətləri yerinə yazırıq. 2 vurulsun, çıxış kimi yerinə 1.8 vuraq 10 üstü mənfi 18 bölünsün, M-in yerinə 9 vuraq 10 üstü mənfi 32. İndi hesablamanı biraz sadələşdirmək üçün bunu belə yazıram. 2 vuraq 18 vuraq 10 üstü mənfi 19, yəni burada 0-ın 1-in verdim, bölünsün 9 vuraq 10 üstü mənfi 32. 18, 9-a bölündə 2, 2 dəfə 2, 4 eləyir, verir, kök altda 4 vurulsun 10 üstü. Deməli, 31-dən 19-un çıxanda 12, buradan da kök çıxaranda 2 vuraq 10 üstü 6. Cavab 2 vuraq 10 üstü 6, amma megametr belə saniyini istədiyinə görə mega ilə 10 üstü 6 deməkdir. Cavab verir, 2 megametr bölünsün saniyə. Yenə qeyd edirəm, qopa bilməsi üçün ən azı, Y-kinetik burada minimal deyir. Ən azı Y-kinetik bərabərdir. A çıxış olmalıdır. Buradan V-ni tapanda kök altda 2 A çıxış bölək M. Orada hesablayanda verir 2 vuraq 10 üstü 6. Yəni 2 megametr bölək saniyə. 11-ci sual. Hansı lampa yanmaz? Bilirik ki, yarım keçirici diodun cəryan düz keçirməsi üçün müsbətdən mənfiyə qoşulmalıdır. Buradan baxsaq, mənfidən müsbətədir. Yəni diod cəryan keçirmir. Ona görə bir lampası yanmaz. Diyoddan cəryanı düzləndirmək üçün istifadə olunur. Cəryanın keçməsi üçün oxun istiqaməti müsbətdən mənfi olmalıdır. Buradakı kimi olsa əksdir, yəni mənfidən müsbətədir, cəryan keçmir. 15-ci sual. İçərisində gümüş nitrat məhəllə olan elektrolit vanına cəryan mənbəyinə qoşulmuşdur. Elektrodlar arasında gərginliyi 2 dəfə artırdıqda toplanan maddənin kütləsi necə dəyişir? Əgər müqavimət sabitdirsə, I bərabərdir, U bölək R düsturunu nəzərə alırıq. M bərabərdir KIT-də olur, K vurulsun, U bölək R vuraq T. Yəni, müqavimət sabit olanda kütlə gərginlikdən düz asılıb. Ona görə, əgər gərginlik 2 dəfə artırsa, toplanan maddənin kütləsi də 2 dəfə artar. Yox, enerji sabitdir desə, tərs asılı götürəcək. 16-cı sual. Elektrokimyəvi ekvivalent 2 vuraq 10 üstü mənfi 7-dir. Maddənin 2 valentli ionunun kütləsi nəyə bərabərdir? Bu, 2 valentliyə fikir verir. Elektrokimyəvi ekvivalenti tapanda K bərabərdir
M iyon bölünsün Q iyondu. Buradan M'i tapanda M iyon beraberdi kavrulsun Q iyon. Kıvalentli dediğine göre Q iyon beraberdi 2 7. Çemetler yerine yazsak K'nın yerine 2 vura 10 üstü menfi 7. 2 vurulsun 1 onda 6 vura 10 üstü menfi 19. Buradan için içe vurduk. 4 4'ü 1 onda 6'ya vuran da verir 6 onda 4. Vurulsun 10 üstü 19 üstü 7 gelende menfi 26. İki valentli dediğine göre 3'ü götürdük 2'ye. Yani 2 elementar 3. On iki, on yedi, on sekize bakacağım. 12. Elektroliz zamanı toplanan maddenin kütlesinin, yani ayrılan maddenin kütlesinin cereyan işletmenin asılığı düz asılıktır. Çünkü M beraberdi, K2'dir. K onsuz da sabitti, zaman da sabittirse ne kadar çok cereyan geçerse toplanan madde de o kadar çok olur. 17. Zayıf ışık selin ölçme için istifade olunur. Mesela reostat olabilmez. Termistor temperatür ölçür. Transformator gerginliği artır, azalır. Vakum diyodu cereyanı düzlendirir. Cevap fotorezistördü. Foto ile ışık demekti. Fotorezistör ışığı kaydedilmekti. 18. Metal naqilin 100 Celsius'da mukavemeti 14'tü. 200 Celsius'da mukavemeti neçə olur? Bu sualı halledilmek için önce R-indüstrin yazırız. Yani R1 diye bura. R1 14'tü. R1 beraberdi. R0 vurak. 1 üstte gel alfa T1'di. T1 de 100. Önce R0'ı taparız. R0 beraberdi. R1 bölek 1 üstte gel alfa T1. Yani 14 bölünsün 1 üstte gel. Alfanın yerine 0 tam minde 4 vurulsun 100. Bu verir 14 bölek 1 onda 4 bölü 10. Mukavemet R0 yani 0 Celsius'ta mukavemet 10'du. Ama bizden istediği T2 temperaturunda yani 200 Celsius'ta mukavemetti. O zaman R2'ni yazırız. R2 beraberdi. R0 vurak 1 üstte gel alfa T2. R0'ı yukarıdan tapmışık 10. 1 üstte gel. Alfanın yerine 0 tam minde 4. Vurulsun 200. Möterzenti verir 0, 1 onda 800. Çünkü bu 1'di. Minde 4'ü 200'e vuranda 0 onda 800'di. 10'u vururuk 1 onda 800'e. Cevap olur 18, 10. Deməli, sualda önce ilk işimiz bu birinci hissedi. Yaşı mavi rengde yazmışam. R1'in düsturunu yazdık. R1'in düsturundan R0, yani 0 Celsius'dan mukavemeti taptık. Sonra getirip düsturda yerine koyarak R2'ni hesapladık. 13 ve 19'a bakırız. 13. Gazın iyonlaşma enerjisinin elektronun serbest uçuş yolunun uzunluğundan asılı değil. İyonlaşma enerjisi ve çıkışı yalnız materyalın növünden asılıdır. Yani elementin növünden asılıdır. Başka hiç neden asılı değil. 19. Hansı ifadeler doğrudur? Transistör elektrik signalları güçlendirir. Bu doğrudur. P'in çeşidine maliştir. Doğrudur. Temperatür ölçmek için istifade olunur. Yanlıştır. Güneşin elektrikle çevirir. Bu da səhvdir. Çünkü bu fotoelementin iş prinsipidir. Zəif ışık signalını qeyd edir. Bu da fotoelementdir. Cevap 1-4'dir. Transistör 3 hissedən ibarətdir. Baza, emitter, kolektor. Mesela burada PMP çeksem. Emitter, baza, kolektordur. Ve bir tane düsturu var. İ emitter beraber. İ baza üstte gel, İ kolektordur. Bu da PMP'dir. Yani iki tane P'in çetinden maliştir. Ve elektrik signalın güçlendirme için istifade olunur. Yani toplayır ve güçlendirir. 14 ve 20'ye bakacağım. 14. sual. 3 müxtəlif elektrolit məhlulu için elektroliz nəticəsində elektrotda ayrılan maddənin kütləsinin yükdən asılılığı verilmiştir. Hansı münasibət doğrudur? Biz K'nın düsturunu yazırıq. K beraberdi M bölünsün Q'dür. Eyni madde çünkü M beraberdi K-Q düsturu var. Eyni madde için baksaq K bu heç nədən asılı deyil. Nə M'dən, nə Q'dən. Ama farklı maddeler olanda buradan da görürük ki, M'e yakın olan daha büyüktü. Ona göre K1 büyüktü 2'den, o da büyüktü 3'den. 20. sualda uyğunluğu müəyyən edin. 4'deki termistoru qızdırdıqda. Biz termistoru qızdırırıqsa, burada T'si artır. Termistorun müqaviməti azalır. Müqavimət azalırsa A1'in göstərişi artar. A'nın da göstərişi artar. Çünkü A1 ile A2'ni toplayıp A'nı verir. A2'nin göstərişi değişmez.
Burada baxırıq. Artan nə oldu? Deməli, A1 ampermetrinin göstərişi artar. Çünki yanındakı termistoru qızdırırıqsa müqaməti azalır. Termistor yarım keçiricidir, qızdıranda müqaməti azalır. Müqamət azalırsa ampermetrinin göstərişi artır. A ampermetrinin göstərişi artır. Çünki dövrədəki ümumi müqamət azaldığı üçün ümumi cərəyan şiddəti artır. Biz A-nı yazsaq A1 üstəgəl A2. A2 dəyişmir, A1 artdığı üçün A da artır. A2 ampermetrinin göstərişi dəyişməz, çünki yanında heç bir dəyişiklik yoxdur. Rezistorun müqaməti dəyişməz, çünki rezistordan heç bir dəyişiklik olmadı, amma termistorun müqaməti azaldı. Yeməndi. Çünki biz termistoru qızdırırıqsa, müqaməti azalır. Yenə qeyd edirəm, termistor yarım keçirici elementdir, qızdıranda müqaməti azalır, soyudanda isə müqaməti artır. Metallarsa, yəni rezistorsa metaldır, ona görə rezistoru qızdıranda müqaməti artır, soyudanda azalır. İndi amper qüvvəsinə baxacağıq. İlk olaraq 1 və 5-ci suallara baxırıq. Birinci sualda, üfüqi səth üzərində magnetlər sükunətdədir. İkinci nöqtə təsir edən sükunət sürtmə qüvvəsi. Bunlar bir-birini cəzb edirlər. Yəni buna, çünki NS-dir, bir-birinə cəzb olunur. İkinci nöqtə təsir edən sükunət sürtmə qüvvəsi cəzb etmənin əksinə olacaq. Magnetlər bir-birinə dartıldığına görə sürtünmə əks tərəf olmalıdır. Ona görə 2-yə təsir edən yönəlir sağ tərəfə. 5-ci sual. Cərəyan naqillərinə kəsikləri göstərilmişdir. Cərəyan şiddətləri 1-2 olan naqillər tərəfindən 3-ə təsir edən amper qüvvəsinin istiqamətini təyin edir. Bilirik, eyni istiqamətdə olanlar bir-birini cəzb edir, əks olanlar itəliyir. 1-3-ü itəliyəcək, çünki 1x-dir, 2 nöqtədir, bu F1-3-dür. 2 də 3-ü itəliyəcək, F2-3-dür, əks istiqamətdədirlər. O zaman Y2-ün əvəzləyici olacaq yuxarı. Yenə qeyd edirəm, əgər cərəyan eyni istiqamətdə olarsa, naqillər bir-birini cəzb edir, əks olarsa itəlidir. 2 və 6-ya baxacağım. 2-ci sual. Cərəyanın naqil magnet sayısı tarazlıqdadır. Cərəyan şiddətini artırsaq, öncə buna təsir edən qüvvələri tapırıq. Aşağıya doğru ağırlıq qüvvəsi çəkir. Amper qüvvəsinin istiqamətini tapanda 4 barmağı tuturuq sağ tərəfə cərəyan istiqamətində. Əlin için şəkilə tərəf tuturuq, sol əldən gedir söhbət, baş parmaq düşür yuxarı. F amper bərabərdir IBL. Tarazlıqdadır deyirsə, deməli IBL bərabərdir MJ. Amper ağırlığa bərabərdir. Əgər cərəyan şiddətini artırsaq, amper qüvvəsi artacaq. Yəni yuxarı çəkən qüvvə artır. Amper qüvvəsi artırsa, naqil yuxarı qalxar. Cərəyan şiddətini azaltsaq, aşağı düşəcək. Bu tip suallarda sağa sola gedə bilməz. Naqil ya yuxarı qalxar, ya aşağı düşür. Çünki burada iki qüvvə var bir-birini tarazlayan. Yuxarı yönəlmiş amper, aşağı yönəlmiş ağırlıq. Amper artanda yuxarı qalxar, ağırlıq dəyişə bilməz. Çünki kütləsini dəyişə bilmirik. Amper azalsa, aşağı düşər. 6-cı sual. Bir cins magnet sahəsində çevrə üzrə hərəkət edən protonun dövrətmə tezliyinin onun kinetik enerjisindən asılı qraf qansıdır. Burada nünün düsturunu yazırıq. Nü bərabərdir. QB bölünsün 2PM və fırlanma tezliyi və periodu kinetikdən, sürətdən, impulsdan və radiusdan asılı deyil. Kütlədən və yükdən, bir də induksiyadan asılıdır. 3 və 7-yə baxacaq. 3-cü sual. Təpələrdə cərəyan naqillər olan kvadratın mərkəzində yerləşən cərəyan naqillə təsir edən amper qüvvəsinin əvəzləyicisi hansı istiqamətdədir? Biz burada rəqəmlər yazaq bunlara. Daha rahat anlayan istəyə belə rəqəmləri yazıram. Bu da 5-dir. Yəni 5-ə təsir edən qüvvəni tapacaq. Bir şey bilirik ki, eyni istiqamətdə olanlar cəzb edir. Əks olanlar itəlir. Yəni 3 5-i cəzb eləyəcək. 2 5-i cəzb eləyəcək. 4 itəliyəcək. 1 itəliyəcək. Ona görə Y2-ün əvəzləyici olur. Yuxarı istiqamətdə C bəndi. 7-ci sual, 7-ci, 1-ci suala bənzir. Qarşıq təsirdə olan magnetlər sükunətdədir. Onlara təsirən sükunət sürtümə qüvvələrinin nisbətini tapın. Sükunət sürtümə qüvvəsi burada magnet qarşılıq təsirə görə yaranır. Yəni, bunlar bir-birindən itələnir. İtələnirlərsə, bunlara təsirən sürtümə qüvvəsi bu istiqamətdədir. Və kütlədən asılı olmayaraq sürtümə qüvvələrinin nisbəti hər zaman 1-ə bərabərdir. Yəni, Newton 3-cü qanuna görə təsir eşit təsirə bərabərdir. Ona görə də
Hansının kütləsi nə qədər olur olsun, nisbət hər zaman 1 olacaq. Dörd və səkizə baxacaq. Dördüncü sual. Kütlələri eyni olan 3 magnet ipdən asılmışdır. İkinci və üçüncü magnet çəkidək kimi magnetlərə yaxınlaşdırdıqda iplərdə yaranan gərilmə qüvvələri modul arasında hansı münasibətdə olur? Hər üç magneti aşağıya doğru ağırlıq qüvvəsi çəkir. Bunları qeyd edək. Birincidə ağırlıqdan başqa heç bir qüvvə yoxdur. Ona görə T1-i ayrıca yazıram. T1 MJ-dir. Yəni yalnız ağırlıq. İndi magnetdən bilirik ki, eyni qütblər bir-birini itəliyir. İkinciyə yuxarıya doğru F magnet itəliyir. Ona görə T2-ni tapsaq, MJ çıxılsın F magnet. Yəni magnet onu yüngülləşdirir, gərilməsi azdır. Üçüncünü isə NS olduğuna görə F magnet də aşağıya doğru cəzb edir. Ona görə T3-ü tapsaq, artıq MJ üstə gəl F magnetdir. Ən böyük olan 3-dür, ən kiçik olan 2-dir. 3 böyükdür 1-dən, o da böyükdür 2-dən. Birincidə yalnız ağırlıq qüvvəsi var, MJ-dir. İkincidə ağırlıq aşağı çəkir, magnet yuxarı itəliyir. Ona görə MJ çıxaq F magnetdir. Üçüncüdə həm ağırlıq, həm də magnet aşağı çəkdiyi üçün gərilmə daha çox olur. 8. İki paralel cərəyan naqil arasında magnet qarşılıq təsir qüvvələrinin istiqaməti hansı şəkildə düzgün təsvir olunub? Eyni istiqamətdə olanlar bir-birini cəzb edir. Ona görə A variantı ola bilməz. Bu D variantı mümkün deyil. Üçüncü qanuna görə ödənilir. Yəni qüvvələr modulca bərabər, amma istiqamətcə əks olmalıdır. Biri sağa çıxsa, biri sol olmalıdır. Y də ola bilməz. C variantı da mümkün deyil. Cavab B-dir. Eyni istiqamətdədir, cəzb edir. Yəni bir-birinə doğru dartılır. Əgər belə bir şəkil versəydi, o zaman da qüvvələr itələmə olardı və əks tərəfə yönələrdi. 9 və 13-ə baxacağı. Ümumiyyətcə, induksiya xətləri burada kənardan ayrıca çəkirəm magnet sayəsində. Şimaldan çıxır, cənuba daxil olur. Kompas əqrəbi həmişə induksiya xətlərinə paralel dayanır və oxun istiqaməti N olur. Çünki əks qütblər bir-birini cəzb edir. Məsələn, bu perpendikulyar dayandığı ola bilməz və yaxud bu cavabda cavab ya Y ya da ki, B variantıdır. Oxun istiqaməti N olduğuna görə cavab Y-dir. Yenə deyirəm, oxlar N-dən çıxır isə daxil olur. Kompas da tərsinə dönür. Çünki əks qütblər bir-birini cəzb edir. Burada uzunluğu 20 cm olan cərəyan düz naqil induksiya sayəsində xətlərə paralel yerləşib. Amper qüvvəsinin düz turun yazanda F amper bərabərdir IBL sinüs alfa. Əgər I paraleldir B olarsa F amper bərabərdir 0-dır. Yəni, məsələn, induksiya soldan sağadır. Cərəyanın naqil də bu istiqamətdədir. Deyək, I paraleldir B-dirsə amper qüvvəsi 0-a bərabərdir. Heç nə hesablamağa ehtiyac yoxdur. On və 14-ə baxacağım. Öncə 10-cu sualdan başlayaq. 10-cu sualda cərəyanın naqilin kəsiyi göstərilmişdir. A nöqtəsində magnet sahəsinin induksiya vektoru hansı istiqamətdədir? Burada cərəyan bizdən şəkil müstəvisinə doğrudur. Yəni dairə içində x-dir. Belə olanda ətrafındakı çevrəni seçirik. İnduksiya çevrəyə toxunan olacaq. Saat əqrəbi istiqaməti olur və A nöqtəsində düşür aşağıya. Yəni 2-dir. Əgər nöqtəni A nöqtəsini burada versəydi, yuxarı götürərdik. Burada olsaydı sola, burada olsaydı sağa. Dairə içində x olanda, yəni cərəyan bizdən şəkilə doğru olanda sağ illi burul qaydasına görə baş barmağı tuturuq şəkilə tərəf, bükülmüş dörd barmaq düşür saat əqrəbi istiqamətində. Orada da toxunanı A nöqtəsində düşəcək aşağı. 14-cü sual. Aktiv uzunluğu 2 dəfə fərqlənən cərəyan naqilləri, birinci magnet sahəsindən təsir edən qüvvələri modullar nisbətini tapın. Biz F1 bölək F2-ni tapsaq, bura yazırıq I1 L1, yəni IBL-dir, B bölünsün I2 L2 B. B-lər eynidir. I1-in yerinə 2 I2 yazıram, şərtdə özü verib. L1 yerindədir. I2-ni saxlayıram yerində, L2-nin yerinə yazıram 2 L1. L1-lər gedir, I2-lər gedir, 2-ni 2-yə böldük 1. Qüvvələr nisbəti 1-dir. Yəni, ikincinin uzunluğu 2 dəfə çox olsa da,
Cereyan şiddəti 2 dəfə azdır. Ona görə də amper qüvvələri eyni olur. Amper qüvvəsinin də düsturu F amper bərabərdir, IBL-dir. Burada perpendikulyar sinüsü yazmıram. Həm I-dən, həm L-dən düz asılıdır. Ona görə nisbəti 1 olacaq. Yəni ikincinin uzunluğu 2 dəfə çox olsa da cereyan şiddəti 2 dəfə az olduğu üçün qüvvələr bərabər olur. 11 və 15-ə baxacaq. 11. Bir cins magnesisinin induksiya xətlərinə perpendikulyar yerləşdirilmiş naqirdə cereyan şiddətini 3 dəfə artırdıqda amper qüvvəsi 20 N artdı. Amper qüvvəsinin başlanğıc qiymətini tapın. Amperin düsturunu yazanda F amper bərabər IBL-dir. Yəni I-dən düz asılıdır. Deyir ki, cereyan şiddətini 3 dəfə artıranda şiddət 3 dəfə artırsa qüvvə də 3 dəfə artır. Yəni F2 bölü F1 bərabərdir I2 bölü I1-ə. Bu da bərabərdir 3. F2 də 20 N artıb, bunu belə yaza bilərik. F2 bərabərdir F1 üstə gəl 20. O zaman yerinə yazsaq bu ifadədə yazırıq F2-nin yerinə F1 üstə gəl 20 bölünsün F1 bərabərdir 3-ə. Çarpaz vuranda 3F1 bərabərdir F1 üstə gəl 20. 2F1 bərabərdir 20, F1 bərabərdir 10. Amperin başlanğıc qiyməti 10 olub. Həqiqətən 10-un üstə 20 gəlsə 30 eləyir. 30-u da 10-a böləndə 3. 3 dəfə artıb. Qüvvə cereyan şiddətindən düz asılı olduğuna görə cereyan şiddəti 3 dəfə artıbsa qüvvəni də 3 dəfə artıb götürürük və qüvvədə deyir ki 20 N artıb. Ona görə F2 F1 üstə gəl 20. Bəzən uşaqlar bunu riyazi olaraq x-lə yazırlar. Yəni belə yazırlar. X üstə gəl 20 bölünsün x bərabərdir 3-ə. Bu ifadə ilə də həll edib x-i tapsaz eyni şeydir. 15. Sabit magnetin qütbləri arasında yerləşdirən cereyan naqilə təsir edən amper qüvvəsi hansı istiqamətdədir? Öncə induksiyanın istiqamətini tapırıq. Bilirik, induksiya N-dən çıxır, S-ə daxil olur. Sol əl qaydasına görə bu oxların ovcumuza daxil olmaq üçün əlimizi salırıq bu magnetin ortasına. Elə salırıq ki, əlin içi N-yə tərəf baxsın. Çünki oxlar ovuza girməlidir. Sol əldən gedir söhbət. Yenə deyirəm, bu magnet verilib, bura N-dir, bura S-dir. Sol əlimizi salırıq bunun ortasına. 4 barmağı aşağı yönəldirik və əlin içi N-yə tərəf olur. Belə olanda baş barmağı olur, şəkildən bizə doğru. Yəni amper qüvvəsi şəkil müstəvisindən perpendikulyar istiqamətdə bizə doğru yönəlir. Qaydanı bir də deyirəm, burada sizə göstərə bilmirəm, amma N buradadır, S buradadır, cərəyan aşağıdır. N-dən çıxıb S-ə daxil olduğu üçün, oxların ovcuma girməsi üçün əlin içi N-yə tərəf dönmək şərti ilə əlimizi salırıq magnetin ortasına. 4 barmaq aşağı yönəlir, çünki cəryan aşağıdır. Baş barmaq düşür şəkildən bizə. Və sol əllə edirik bütün bunları. 12 və 16-ya baxacağım. 12. Hansı halda hərəkət edən elektron ətrafında magnet sayəsi yaradır? Burada elektron hərəkət edirsə, ümumiyyətlə, magnet sayəsi yaradacaq. Elektron düz xətli bərabər sürətlə hərəkət etdikdə yaradır. Elektron çevrəcə bərabər sürətlə hərəkət etdikdə yaradır. Elektron düz xətli bərabər təzə əşitlik yaradır. 1, 2, 3. Bunu Lorentz-dən yadda saxlayırıq. QVB-dir. Lorentz hansı zərrəciyə təsir edir? Hərəkət edən yüklü zərrəciyə və bir zərrəciyin magnet sayısı yaratması üçün yükə malik olmalıdır və hərəkət etməlidir. Burada da elektrondan söhbət etdiyinə görə, 3 variantda da hərəkət etdiyinə görə, 3-ündə də magnet sayısı yaradacaq. 16. Bir cins magnet sayəsində qüvvə xətlərinə perpendikulyar yerləşdirilmiş cərəyan düz naqilə təsir edən amper qüvvəsindəki amper qüvvəsinin naqildəki cərəyan şiddətinin asılılığı verilmişdir. Naqilin uzunluğu 6 metr olarsa induksiyanı hesablayın. Amperin düsturunu yazırıq. IBL-dir. Perpendikulyar olduğuna görə sinüsü nəzərə almıram. Məsələn, bu nöqtədə biz B-ni tapsaq F amper bölünsün I vur L. Amperi götürürük 120, I-ni götürürük 10, L 6. 120-ni də 60-a bölürük. Cavab olur 2 Tesla. Hansı nöqtəni götürsəz, onu tapa bilərsiniz. Məsələn, 60-ı götürsəydik, 5-i götürərdik. O zaman 60 bölünsün, 5 vuraq 6, 30, yenə 2 verəcək. 17 və 20. 17. Uzunluğu 20 cm, cərəyan naqil induksiya xətlə olan bir cins magnet sayəsində hərəkət edir. İstiqamətinə qarşılıqlı perpendikulyardır. Naqildə axan cərəyan şiddəti 10 amper olduğunu bilərək,
onun 50 santimetr yer dəyişmə zamanı amper qüvvəsinin işini hesablayın. Öncə biz amper qüvvəsini tapmalıyıq. F amper bərabərdir. IBL kəmiyyətləri yerinə yazsaq, DC, yəni cərəyan şiddəti 10-dur. İnduksiya 0,7-dir. Uzunluq 20 santimetr 0,2-dir. 0,2-ni 10-a vurub 2 verir. 2-ni 0,7-ə vuranda cavab verir 1,4 newton. Amperin işin tapanda A bərabərdir, F amper vurulsun S ya da birbaşa IBL S də yaza bilərdik. Burada yer dəyişməsinə baxırıq, 50 santimetr yer dəyişmədi. Amper 1,4 vurulsun 0,5. Yəni 50 santimetri metrə çevirdik. 1,4-ü 0,5-ə vurmaq 2-yə bölmək deməkdir. Cavab olur 0,7 joule. Yəni birbaşa A bərabərdir, IBL S düsturunda işlədə bilərdik. 20-ci sual. 2020-ci ildə bunun başqa variantı düşmüşdü. Yəni cərəyan eyni istiqamətdir. Burada 1 ilə 3 eynidir, 2 isə aşağıyadır. Yəni 1 3 yuxarıdır, 2 aşağı. Bizə deyir ki, eyni cərəyan şiddəti axan 3 paralel naqil bir-birindən bərabər məsafədə yerləşdirilmişdir. Bu naqillər və onlara təsirən amper qüvvələrinin əvəzləyicisi istiqaməti arasında hansı münasibət doğrudur? 2 biri itələyir, ona görə 1-ə təsir edən qüvvə sol tərəfə yönəlir. Yəni 1-ə əks olduğu üçün itələyir. 1-ə təsir edən C-dir. 3-ə təsir edən 2 3-ü də itələyir. Bu da sağa yönəlir. Ona görə 3-ə təsir edən sağa yönəlmiş B-dir. 2-yə təsir edən qüvvə isə 0-a bərabərdir, Y. Çünki 1 2-ni itələyir sağ tərəfə, 3 2-ni itələyir sol tərəfə. Məsafə də eyni olduğuna görə bərabər məsafədir. Qüvvələr eynidir, bir-birini sıfırlayır. Ümumiyyətcə, naqildə cərəyan eyni istiqamətdə, naqillərdə cərəyan eyni istiqamətdə olanda bir-birini cəzb edir, əks istiqamətdə olanda isə bir-birini itələyir. 18. Sonsuz uzun paralel naqildə cərəyan axır, hansı ifadələr doğrudur? Cərəyanlı naqillər bir-birini cəzb edir. Burada əks istiqamətdə olduğuna görə naqillər bir-birini itələyir. 2. Və amper qüvvəsi, birinci naqilə təsir edən amper qüvvəsi itələyirsə, 1-ə təsir edən qüvvə budur, F2, 1-dir. 2-yə təsir edən qüvvə budur, F1, 2. 1-ə təsir edən qüvvə sağa yönəlib, yanlışdır. Birinci naqilə təsir edən qüvvə sola yönəlib, doğrudur. 4. Qüvvələr də bərabərdir, 5-dir. Newton 3-cü qanunu burada da ödənilir. F amper 1 mütləq F amper 2-yə bərabərdir. Yəni təsir əks təsirə bərabərdir. Ona görə cavab 2, 4, 5. İstiqamət əks olduğuna görə bir-birini itələyir. 1-ə təsir edən qüvvə itələmə olduğuna görə sola yönəlir və təsir əks təsirə bərabərdir. 19. Bu da genetik əlaqənin sualıdır. Cərəyan naqil bir cins maqil hissəsində tarazlıqdadır. İplərdən birində yaranan gərilmə 2 newtondursa, birində 2 newtondursa, deməli o birində də 2 newtondur. Naqilə təsir edən amper qüvvəsi 1 newton olarsa, kütləni hesablayın. Öncə amper qüvvəsinin istiqamətini tapırıq. X verilib, sol əlin üstün tuturuq şəkilə tərəf. 4 barmağı yönəldirik sağa, baş barmaq düşür yuxarı. Ağırlıqsa aşağı. O zaman biz momentlər qaydasına görə yaza bilərik ki, 4 üstə gəl F amper bərabərdir MJ-yə. 4-ü tapmaq üçün 2 ilə 2-ni topladıq. Bir ipdə gəlmək üçün isə ikisində 4, ikisi bir yerdə 4 olacaq. Amper də 1 newtondur. Burada şərtdə verib. O zaman yazırıq MJ bərabərdir 5-ə. M də bərabərdir 5 bölünsün 10, yəni 0,5 kilogram və yaxud 500 qram. Çünki cavabı qramla ifadə edirdi. Bu hissəyə diqqət edin. Yenə qeyd edirəm, amper qüvvəsinin istiqamətini tapdıq yuxarıdır. Gərilmələr də yuxarıdır. Yuxarı olan 2, 2 və 1-i amper 1-dir. Toplayanda topladıq ağırlığa bərabərləşdirdik. Yəni MJ bərabərdir 5-dir. Deməli, kütlə 0,5 kilogram, o da 500 qramdır. İndi Lorentz qüvvəsinə baxaq. Bir və beşinci suallara baxacaq. Birinci də, bir cins maqil hissəsində 4 protonun hərəkət istiqaməti göstərilmişdir. Hansına Lorentz qüvvəsi təsir edir? Lorentzin düsturunu yazsaq, Lorentz QVB sinüs alfadır. Sürəti var, yəni hərəkət edir. Həmçinin protondur, yükü də verilib, müsbətdir. Deməli, V paraleldir, B olanlardır.
paralel hərəkət edən 2 və 4-ə qüvvə təsir etməz. 5-ci sual. Birinci funksiyasında çevrə üzərində gedən elektronun A nöqtəsindən sürəti hansı istiqamətdədir? Ümumiyyətcə çevrə veribsə, burada Lorentz-i hər zaman çevrənin mərkəzinə götürürük. Çevrə üzərində gedəndən bilirik ki, qüvvə və təsir mərkəzi olur. X-disə əlin üstün tuturuq şəkilə tərəf. Baş barmağı aşağı tutanda 4 barmaq düşür 3 istiqamətində. Demək ki, elektron 5 tərəfə gedib ki, çünki mənfiyə təsirdən Lorentz tapanda belə bir bu sahədə V-si belədir. Lorentz tapmaq istəsək, biz əlin üstünü tuturuq şəkilə tərəf, 4 barmağı tuturuq V-nin əksinə, baş barmağı düşür aşağı. Demək ki, elektron 5 istiqamətində gedir. Sürəti 5 istiqamətindədir, həmçinin impulsu da 5 istiqamətindədir. Qüvvəni isə başlanıcıdan çevrənin mərkəzinə götürür. 2 və 6-ya baxacaq. 2. Bir cins magnesiyasində çevrə üzərə gedən zərrəciyin periodunun impulsundan asılı qrafiki. Periodun düsturu 2 pi m bölək q b-dir və bu düsturdan başqa bir də 2 pi bölək q iştirik b var. Bunlardan başqa heç bir kəmiyyətdən asılı deyil. İmpulsdan, sürətdən, kinetikdən, radiusdan asılı deyil. 6-cı sual. Bir cins magnesiyasında magnet induksiya qüvvə xətlərinin əksi istiqamətində bu induksiya xətləridir. Bilirik, N-dən isədir. Əksi istiqamətində daxil olan elektron necə hərəkət edər? Bilirik ki, elektron əksinə daxil olursa, yəni V paraleldir, B-dirsə, F Lorentz bərabərdir, 0. Qüvvə 0-dırsa, düz xətli bərabər sürətli hərəkət edir. Newtonun birinci qanunu. Əvəzləyici qüvvə 0-dırsa, çünki digər təsirlər nəzərə alınmır, burada deyir. Əvəzləyici qüvvə 0-dırsa, deməli, düz xətli bərabər sürətli hərəkət edəcək. 3 və 7-yə baxın. 3-cü sual. Bir cins magnesiyasında çevrə üzərində gedən yüklü zərrəci T bölü 4 müddətində yer dəyişməsinin modulu hansı ifadə ilə tapılır? Ümumiyyətcə, yer dəyişməni tapanda periodun 4-ündə, 4-də 1-ində S bərabərdir, R kökdə 2-dir. R-in də düsturu MV bölək QB-dir. O zaman kökdə 2 MV bölünsün QB. A bəndi. 4-də 1 və 4-də 3-də yer dəyişmə bu ifadəyə bərabər. 7. Bir cins magnesiyasında çevrə üzərində gedən yüklü zərrəcin kinetikin 4 dəfə, radiusu 2 dəfə artırsaq, Lorentz qüvvəsi necə dəyişir? Y kinetikin düsturlarından biri, deməli, Fr bölünsün 2-dir. Biz buradan F-i tapsaq, 2, buradan W ilə yazaq, çünki düstur belə öyrədir. W kinetik bölünsün R-dir. Yəni, kinetikdən düz, radiusdan tərs asılıdır. Kinetiki 4 dəfə artıranda, bu başlanğıc olsun F1, F2-ni tapanda F2 bərabərdir, 2 vurulsun 4W kinetik. Məsafəni də radiusu da 2 dəfə azaltsa, artırsaq 2R, bu da verir 4W kinetik bölə R. 2-dən 4-ə getdi, 2 dəfə artar. Çünki kinetikdən düz asılıdır, kinetik 4 dəfə artanda 4 dəfə artır, radiusdan tərs asılıdır, düstur buradadır. Radius 2 dəfə artanda 2 dəfə azaldır. 4 dəfə artıb 2 dəfə azalırsa, deməli 2 dəfə artar. 4 və 8-ə baxacağım. 4. Bir cins magnesiyasında qüvvə xətlərinə perpendikulyar sinüsdə sahəyə daxil olan protonun sürətini artırdıqda. Sürətin artıranda radiusu artar, çünki R bərabərdir, MB bölək QB-dir, sürətdən düz asılıdır. Tezlik isə QB bölünsün 2 PM-dir, sürətdən asılı deyil. Ona görə artar, dəyişməz. Yəni, sürət artırdıqda radius artır, Lorentz qüvvəsi artır, tezlik period dəyişmir. 8. Bir cins magnet sahəsində sahədə hərəkət edən yüklü zərrəciyin cızdığı çevrən radiusun yükdən asılığı R-i yazanda R bərabərdir, MV bölək QB-dir, yükdən tərs asılıdır. 10-da kütlə falan sabit götürür. 9-12-ə baxacağım. 9-cu sual, deməli, ən çox olan sual bu 2020-də də qəbula düşmüşdü. Mənfi küçü zərrəci magnet sahəsində istiqamət hərəkət etdikdə ona təsən Lorentz qüvvəsi ən böyük olar. Lorentzin düsturunu yazırıq. QVB sinüs alfa, yəni perpendikulyar olan maksimumdur. Burada da perpendikulyar olan 1 olduğu üçün cavab A-dır. Ümumiyyətcə, paralel olanları burada 2 dənə paralel var. Ona görə 5 dənə 3 ola bilməz. Bucaq altında da 2 dənə var. Bir dənə perpendikulyar olduğuna görə belə də tapa bilərdiniz. 12.
Birinci maddəsində çevrə üzrə bərabərsizliyə hərəkət edən elektron A nöqtəsinə təsir edən Lorentz qüvvəsi hansı istiqamətdədir? Əgər çevrə üzrə fırlanırsa, Lorentz həmişə çevrənin mərkəzinə doğru götürüləcək. Çünki bunun çevrə üzrə fırlanmağına səbəb Lorentzin çevrənin mərkəzində olmalıdır. V-si belədirsə, mənfidir. 4 barmağı aşağı tuturuq, əlin üstü şəklə tərəfdən də baş barmaq düşür, sağ tərəf. Yəni, sol əl qaydasını falan işlətmək ehtiyac yoxdur. Çevrə veribsə, qüvvəni mərkəzə götürürsünüz. 13-də. Birinci magnitsiyasında induksiya xətlərinə perpendikular üstə hərəkət edən güclü zərrəcik sürətin 3 dəfə azaldıqda Lorentz qüvvəsi necə dəyişir? F Lorentz bərabərdir, QVB-dir. Sürətdən düz asılıdır. Zərrəciyin sürətini 3 dəfə azaldıqda Lorentz də 3 dəfə azalır. On və 14-də baxacaq. 10. Birinci magnet sahəsinə induksiya vektoru perpendikular istiqamətə daxil olan müsbət yüklü, mənfi yüklü və yüksüz zərrəciyə təsirin Lorentz qüvvəsi istiqaməti arasında uyğunluğu müəyyən edir. Yüksüzə Lorentz qüvvəsi təsir etməz. Təsir etmir. Ona görə 3-ə çevrilir. Burada bu başqa variantlar olanı buradan atırıq. Müsbətə təsir edən Lorentz tapanda X-dir, əlin üstünü tuturuq şəklə tərəf, 4 barmağı tuturuq sağa, baş barmaq düşür yuxarı. Müsbətə təsir edən Lorentz yuxarı, şəkil müstəvisindən yuxarı, yəni 1-ə A-dır. O zaman mənfiyə təsir edən Lorentz olacaq aşağı, çünki 4 barmağı V yox, V-nin əksinə tuturuq, sol tərəfə tuturuq. Şəkil müstəvisindən aşağı, 1-ə A, 2-yə B, 3-ə C variantı. 1-ə A, 2-yə B, 3-ə C, bu A-dır. 14-cü sual. İnduksiya xətlərinə perpendikular istiqamətdə birinci magnet sahəsində eyni sürətlə daxil olan hansı zərrəciyə Lorentz qüvvəsi ən böyükdür? Lorentzin düsturunu yazırıq. F Lorentz bərabərdir, Q, V, B-dir. Perpendikulyardır, sürətlər eynidir. Deməli, yüklərə baxacaq. Öncə neytrona Lorentz təsir etməz. Pozitronun yükü müsbət Y-dir. Protonun yükü müsbət Y-dir. Elektronun yükü mənfi 7, alfa zərrəciyin yükü isə müsbət 2 7. Yükü çox olan alfa zərrəciyi olduğuna görə buna təsir edən qüvvə ən böyükdür. Çünki alfa helium atomlarda 2 qat yonlaşmış. 11 və 15-ə baxacaq. 11-də. Alfa hissəcik, yəni helium 2 4 və proton eyni sürətlə induksiya xətlərinə perpendikular istiqamətə daxil olur. Alfa hissəciyin təcili A olarsa, protonun təcilini tapın. A alfanı tapanda bunu yazırıq QVB bölək M. Alfanın burada alfa zərrəcik helium 2 4-dür. Yəni yükü 2-dir, kütləsi 4. Gətirib yerinə yazırıq. Yükün yerinə 2VB, M-in yerinə 4 yazanda olur VB bölək 2, bu bərabərdir A. Şərtdə özü verin. Yəni QVB bölək M-də alfanın Q-sünün yerinə 2 yazdıq, çünki buradan görürük Q-sü 2-dir, M-in yerinə 4 yazdıq. Protonun təcilini tapanda, proton bilirik ki, 1-1-dir, yəni yükü də 1-dir, kütləsi də 1-dir. Ola görə Q-sün yerinə 1VB, M-in də yerinə 1 yazanda olur VB. Əgər VB bölünsün 2A-dasa, deməli bu olacaq 2A. A-nı bu düsturdan tapırıq normalda. F bölünsün M. Yəni, qüvvədən düz, kütlədən tərs asılıdır. Alfaya təsir edən qüvvə 2 dəfə çoxdur, amma kütləsi də 4 dəfə böyükdür. Ona görə alfanı tapmaq istəyəndə yazırıq 2F bölək 4M. Protonu tapıq, yəni F bölək 2M verir. Protonu tapmaq istəyəndə yazırıq F bölək M. Buradan da görürük ki, protonun təcili alfadan 2 dəfə çoxdur. 15-ci sual. Yüklü zərrəcik bir cins magnet sahəsində induksiya xətlərinə paralel istiqamətdə hərəkət edir. Lorentz qüvvəsinin induksiyadan asılıdır. Bu paralelliyə diqqət edin. F Lorentz bərabərdir, QVB sinus alfadır. Yəni, bu B-lər zərrəcik də belə gedir. Müsbət yüklü zərrəcik. Yüklü zərrəcik deyil, müsbət yüklü. Paralel olanda F Lorentz bərabərdir, 0. Ona görə D variantı götürürük, yəni aslı deyil, sıfır qiymət alır. İnduksiya artsa da, azalsa da orada Lorentz qüvvəsi təsir etməz. 16 və 20-yə baxacaq, 16 kütlə spektrografıdır.
Kütle spektrografı sürət və kütle yükləri eyni olan zərəciklər hərəkət trayektorisi göstərmişdir. Hansı zərəciğin kütləsi ən kiçikdir? Biz radiusun düsturunu yazırıq. R bərabərdir mv bölək qb. Bu düsturdan m-i tapsaq, m bərabərdir qb r bölünsün v. Yəni kütlə radiusdan düz asılıdır. Çünki yüklər eynidir, sürətlər eynidir. Zaten bir cins sahədir. Bir tək deməli, radiusdan asılı olacaq. Kütləsi ən kiçik deyən, radiusu ən kiçik olan 1-dir. Kütləsi ən böyük desəkdir, 5-i götürərdik. 20-ci sual. Uyğunluğu müəyyən edin. İnduksiya xətlərinə perpendikular istiqamətdə bir cins maqnit sahəsinə daxil olan zərəciklər mümkün hərəkət trayektorları göstərmişdir. Zərəciklər müəyyən edin. Deməli, öncə yüksüz olanı baxırıq. 2 yüksüzdür, çünki buna qüvvə təsir etmir. Burada yüksüz olanları götürsək, bir saniye, özür istəyirəm. Videoda biraz problem yarandı. Ona görə özür istəyirəm. Yəni qaldığım yerdən davam edəcəm. Deməli, burada öncə yüksüz zərrəciyi yenə müəyyən edirik. Yüksüz zərrəcik F2-dir. Burada F bərabərdir 0-a. Yəni ona qüvvə təsir etmir. Burada yüksüz olanları müəyyən edirik. Yəni ikinci zərrəcik yüksüzdür. Yüksüzlər 1 bir tək neytrona aiddir, CB. Birinciyə təsir edən qüvvə çevrənin mərkəzinə doğru, yəni yuxarıdır. İkinciyə burada V-si belə düşəndə, ikinciyə təsir edən qüvvə isə aşağıyadır. Biz bunu əsasən onların işarəsini tapa bilərik. Nöqtələri də əlin için şəkildə tərəf tuturuq. Dörd barmağı sağa tutanda, yəni hərəkət istiqamətində, aşağı düşür üçüncüdə. Deməli, Q3 böyükdür sıfırdan, 3 müsbətdir. Burada müsbət olanları üçüncü aid edəcəyin, biri protondur, A bəndi və deməli, alfa zərrəcik D-dir. Amma birinciyə baxsaq, birincidə qüvvənin yuxarı düşməyi üçün dörd barmağı V istiqamətində yox, V-nin əksinə tuturuq. Yəni V sağadır, buradan görürük. Biz dörd barmağı sol tərəfə tutmalıyıq ki, baş barmaq yuxarı olsun, deməli, Q1 kiçikdir sıfırdan, bir mənfidir. Ya da belə eləyirsiniz, əlinizi tutursunuz əlinizin şəkilə tərəf, dörd barmağı tutursunuz sağa, hansında qüvvə aşağıdırsa, yəni baş barmaq tərəfədirsə, bunlar müsbətdir. Aşağı olan 3 olduğuna görə 3 müsbətdir, yuxarı olan 1 olduğuna görə 1 mənfidir. Mənfi olan da burada elektron və antiproton. Deməli, mənfi oldu birinci, yəni elektronla antiproton, yüksüz oldu ikinci, neytron, müsbət oldu proton və alfa zərrəcik. 17. AB nağrında sabit cərəyan keçir. A nöqtəsinin potensialı B-nin potensialından böyükdür. A böyükdür B-dən. Biz də bilirik ki, cərəyan hər zaman böyükdən kiçiyə gedir. Yəni, cərəyanın istiqaməti bu istiqamətdədir. Cərəyan maqnit sahəsində hərəkət edən elektrona təsir edən Lorentz qüvvəsinin istiqamətini tapın. Biz öncə cərəyanı naqili çəkək burada A-dan B-yə. Bunun induksiyasını tapanda sağ yivli burğu qaydasına görə 4 barmaq aşağıdan daxil olur. Aşağı X-dir. Yəni, bizdən şəkilə doğru, yuxarı isə nöqtələrdir. İndi yuxarıda hərəkət edən elektrona təsir edən qüvvəni tapanda nöqtələrdirsə sol əlin için tuturuq şəkilə tərəf, dörd barmağı tuturuq mənfi olduğuna görə V-nin əksinə. Yəni, V sağa gedir, biz sol tərəfə tuturuq, Lorentz qüvvəsi düşür yuxarı. D variantı. Yenə qeyd edirəm, A-nın potensialı B-dən böyük olduğuna görə cərəyan A-dan B-yədir. Cərəyan A-dan B-yə etsə, sağ bilib burğu qaydasına görə naqili tutursunuz sağ əlinizin içində, baş barmaq iyini göstərir, yəni sağ tərəfi, dörd barmağın girdiyi yerə X, bizə doğru gəldiyi yerə nöqtələr yazır.
Sonra nöqtələr olan yerdə əlin için şəklə tərəf tuturuq. Mənfi oldu ona görə 4 barmağı tuturuq V-nin əksinə, yəni sola baş barmaq düşür yuxarı. Proton induksiyası verilib, bir cəs magnetizasiyasına çevrə üzərinə gedir. Periodu hesablayın. Periodun düsturunu yazırıq. T bərabərdir. 2πm bölək 2B. Kəmiyyətləri yerinə yazsaq. 2 vurulsun 3. Protonun kütləsi 1.6 vuraq 10 üstü mənfi 27. Q-sü 1.6 vuraq 10 üstü mənfi 19. B-də 3 milliteslada 3 vuraq 10 üstü mənfi 3. Burada biz öncə ixtisarlarımızı eləyək. 1.6-lar gedir, 3-lə 3 gedir. Deməli 2 qalır, 2 vuraq 10 üstü. 19-un üstə 3 gəlir, aşağı olur 10 üstü mənfi. Deməli 22. Burada 27-dən də 22-sini çıxanda, yuxarı çıxanda müsbət olur. Bu verir 10 üstü mənfi 5. Cavabı mikrosaniyə istəyir. Bunu yazırıq. 0.2 vurulsun, daha doğrusu 20 vurulsun, 10 üstü mənfi 6 saniye, bu da 20 millisaniye, mikrosaniye. Mikro 10 üstü mənfi 6'dır, yani biz 10 üstü mənfi 5'den mənfi 6'ya aparmaq için 20 vurak 10 üstü mənfi 6 yazdıq, eyni şeydi, bir 0 vermiş ora. Bu da 20 mikrosaniyədir. 19. Hansı ifadələr doğrudur? Birinci magnetizasiyasına qüvvə xətlərinə perpendikulyar istiqamətdə daxil olan elektronun sürətini azaltdıqda. Birinci magnetizasiyasına qüvvə xətlərinə perpendikulyardır. E Lorentz bərabərdir QVB-dir. Əgər sürətini azaldırıqsa, deməli Lorentz qüvvəsi azalar. Tezlik isə dəyişməz. Burada periodu azalar yanlışdır. Tezliyi azalar yanlışdır, çünki bunlar sürətdən asılı deyil. Xüsusi yükü azalar, bu da yanlışdır. Xüsusi yükü sürətdən asılı deyil. Q-ştirik bərabərdir, Q bölə M-dir. Sızdığı çevrən radiusu azalar, bu doğrudur. Çünki R bərabərdir, MV bölə QB-dir. Yəni, sürətdən asılı olan radius da Lorentz qüvvəsidir. Bu ikisi dəyişir, amma digərləri dəyişmir. Beləcə, Lorentz qüvvəsi mövzusunda yekunlaşdırdım. 20-ci sual buradaydı. Ümumi bu sual, bu videoda da 60 sual izah eləmişəm. Daha doğrusu 80 sual. Sabit cərəyan, müxtəlif mühitlərdə elektrik cərəyanı və deməli amper qüvvəsi ilə Lorentz qüvvəsi. Öncədən izah etdiyim videolarda yerləşdirəcəm açıqlamada. Həmçinin təkrarda sizə faydalı olacaq dərs izahlarında yerləşdirəcəm. Burada sağ tərəfdə görünəcək bu saniyələrdə, deməli, ardıcıl dərslər başlığı altında ümumi fizikanın hər mövzu ayrı-ayrıqda təkrarı. Hər birinizə uğurlar, sağ olun, növbəti videolarda görüşənə qədər.